Adım Aliyev Samandar, yaşım 50. Naxçıvan Muxtar Respublikasının Şəhər rayonunun Alışar kəndindən gəlmişəm. Belimdə ağrı var. Yəni normal durub yeriyə bilmirəm. Ayaqlarım tutulubdur. Biri tutulubcu. Yançaqdan aşağı baldırımla budumda ağrı o qədərdir ki, yəni özümü çox pis hissəyirəm, az qarım üzündən gedəm. Orada bir 3-4 dənə ağrı kəsici vurdular. Ona görə gəlib çata bildim. Onu da yəni heç təyyarədə elə 20 dəqiqədən sonra ağrı başladı üzü. Hal-hazırda bizim əməliyyatımız gedir. Xəstəmiz Naxçıvandan gəlir. Öyrəndə böyük bir qreciyası var. Qreciyanı xaric etdi. Çox böyük bir qreciyası. Yaxından göstərin qreciyasını zəhmət olmasına. Necəsiniz? Özünüzü nətər hissedirsiniz? Yaxşı, doktor. Gələndə necə idin? İndi necəsən? Gələndə ölürdüm. Yeriyə bilmirdim. Əməliyyatdan qorxurdun mu? Əməliyyatdan qorxurdum. Qorxmağa dəyərdi mi? Necə oldu? Ağrın oldu mu? Bir şey hissedirsən mi ağrıda? Yox, heç bir şey hissedemirəm. Belində qreciyası olan, ağrısı olan xəstələrinə çox şey edərsən? Yəni özlərini yubatmasınlar, gəlsinlər. Apresiya olunsunlar, yaxası qutarsın mənim kimi. Keçmiş olsun. Əməliyyatımız gözəl qutardı, uğurla keçdi. Böyük bir qreciyanız çıxdı. Kanal daralması var idi, kanal darlığınızı azadlədik. İndi özümüzü necə hiss edirik? Naxçıvandan gələndə necə idiniz? Hal-hazırda necəsiz? Əməliyyatın üstündən 12 saat vaxt keçib. Naxçıvandan gələndə pis gündə idim, yəni heç yeriyə bilmirdim. 14-15 gün idi. Yəni elə əziyyət çəkirdim ki, yəni yeriməkdə, oturmaqda, yəni otura bilmirdim. Yəni uzanaqlı qalmışdım bir tərəfli dirsəyimin üstündə. Yəni indi çox şükür, yəni o ağrıların heç biri yoxdur. Əməliyyatdan qorxurdunuz mu əvvəllər? Əvvəllər əməliyyatdan çox qorxurdum. Belə bildim. İstəmirdim, qorxumdan istəmirdim gələm. Dedim, yəni bıçaq altında olaram, yəni qorxurdum da, bir sözdən qorxurdum əməliyyatdan. Heç əməliyyat vaxtı heç hiss eləmədim ki, mən əməliyyat olduğumu olmalıyım. İndi çox şükür Allah, sizin sayənizdə yaxşıyam. Yəni rahat otaqda durub iki dəfəm yermişəm. Yəni ağrığımı hiss eləmirəm. Yaxşıyam, çox şükür.